Hər vaxtınız xeyir olsun, ayırvi izləyiciləri. Yaşama gözəldir efirinə başlayır. Bugün studiyamızda müxtəlif mövzulara toxunacağıq. Studiyamızda qonaqlarımız olacaq. Fərqli sahələrdə həkimlərimizlə müzakirələrimizi tamaşaçımıza təqdim eləyəcəyik. Suallar olan hər kəs efirimizi dinləyə və suallarını ünvanlaya bilər. Amma həkimlərimizə birbaşa müraciət etmək istəyən tamaşaçılarımız üçün isə doktorlarımız efirdə olduğu müddətdə onlarla əlaqə vasitələri sizə təqdim olunacaq. Zamanında götürüb bir yerə qeyd edin ki, sonra rahat müraciət eləyəsiniz. Efirimizə başlayırıq. İlk mütəxəssisimizi, ilk müzakirəmizin mövzusu ilə bağlı doktorumuzu sizə təqdim edirəm. Müzakirəmizə başlayırıq. Tibb elmləri doktoru, Nərgiz Klinikasının direktoru, Azərbaycan Fitoterapevtlər İctimai Birliyinin sədri Məlahət Qəhrəmanova, Bitkilərin Sirli Dünyası kitabının müəllifidir. Bir neçə patentə sahibdir. Hepatit B, qaraciyər müdafiə edici, öd qovucu, iltihab əleyhinə alınmış dünya patenti 159 ölkə tərəfindən tanınır. Bir çox beynəlxalq forumlar, seminarlar və simpoziumlarda iştirak edib. 23-dən çox məqaləsi dərc olunub. Türkiyədə beynəlxalq Altın Göl mükafatına, Koreya Respublikası Əqli Mülkiyyət İdarəsi və Koreya Qadın İxtiraçıları Birliyi tərəfindən qızıl, gümüş, bürünc medallara, Koreya İxtiraçı Qadınlar Beynəlxalq Akademiyasının xüsusi mükafatına layiq görülüb. Azərbaycan Respublikası Patent və Əmtəə Nişanları Mərkəzi tərəfindən ixtiraçılıq sahəsində 5-ci Respublika müsabiqəsinin qalibi, Makedoniyanın Əqli Mülkiyyət İdarəsi, o cümlədən Gürcüstanın Qızıl Runa sərgisinin patent təşkilatçılığı tərəfindən diplomlarla təltif edilib. Saç kökünün bərkidilməsi vasitəsinə görə Vietnam patent təşkilatçılığı tərəfindən diploma və xüsusi mükafata layiq görülüb. Doktor, xoş gəldiniz. Hər vaxtınız xeyir olsun. Burada doktorumuzun dosyasına bəzi əlavələrimiz var, onları da tamaşaçımızın diqqətinə çatdırım. Sonra saç sağlamlığından danışacağıq. Bir ömür saçsız gəzən insanların nəticəsi necə uğurlu oldu, doktorumuz hansı vasitələri ilə məhz bu nəticələri əldə edə bilir və nələrə diqqət edir müalicəsində, bunları diqqətinizə çatdıracağıq. Dosyaya əlavə olaraq qeyd edin ki, 23 iyun 2019-cu ildə Koreyada təşkil olunan Koreya Qadın İxtiraçıları Assosiasiyası tərəfindən 3 medalla mükafatlandırılıb doktorumuz. Saç köklərinin bərkidilməsi üçün alınan patentə görə qızıl medal, vitiliqa əleyhinə bürünc medalla, qaraciyər müdafiə edici, öd qovucu, iltihab əleyhinə dünya patenti gümüş medalla təltif olunub. Həmçinin 10 sentyabr 2022-ci ildə Avropa Tibb Assosiasiyası tərəfindən Belçikada diplom və qızıl medalla mükafatlandırıb doktorumuz. Doktor, təbrik edirik sizi bu yeni nailiyyətləriniz və uğurlarınız üçün də. Maşallah, doktorumuz davamlı olaraq bu yenilikləri tibbə təqdim etməkdən yorulmur, usanmır və doktorumuzla bəzən efir öncəsi də söhbət edirik, deyir, fəaliyyətimiz çoxdur, müxtəlif sahələr var və çalışırıq hər sahədə öz töhfəmizi verək. Bəli. Bugün saç problemindən danışacaq, ancaq onu da ilk öncə qeyd edeyim ki, Avropada aldığımız Avropa Assosiasiyası tərəfindən olan bu qaraciyər və öd əleyhinə olan həmin patentimiz üçün biz bu medala layiq görüldük. Və inşallah dekabrda da İngiltərədə böyük törən olacaq və bütün dünya alimləri, bütün dünya orada olacaq. İnşallah oradan da yəqin ki, boş qayıtmarıq. Doktor, həm bu təkcə tibb elminə deyil də, həm də Azərbaycanımızı təmsil edərək, orada Azərbaycanın necə bir ölkə olması, onunla yanaşı bu qədər şəfalı bitkilərə sahib olması, yer üstü, yer altı sərvətlərinin olması, yəni hara baxsan, həqiqətən Azərbaycanın bitkisindən tutmuş dağı, daşı, hər yerində bir şəfası var. Bəli, insanlarımız da bugün dünyada çox özlərini, sözlərini deyən insanlarımız olub ki, çox alimlərimiz, çox ixtiraçılarımız olub ki, dünya miqyasında da öz sözlərini deyiblər. Və bugün də mən çalışıram ki, bu patentlərlə və ümumiyyətlə bizim yeni ixtiralarımızla biz də daimi nə isə əldə etmiş olaq və tibb sahəsində də bəzi yeniliklər olsun. Və fitoterapiya sahəsində mən çalışıram ki, həmcə daha yeniliklər olsun. Çünki bilirik ki, Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən dünyada ən azından 20-25-ə qədər dərman bitkiləri elmi təbabətə daxil olur. Və bugün bütün dünya elmi təbabətdə də geniş bitkilərdən istifadə olunur.
Ve buna göre de saç kökünün bərk edilmesi, saç için olan vasitə bizim bu balzamlarımız bugün çok gündemdedir. Ve indi elə bugün gelende de Türkiye'den olan hastalarımız gelirler. Ve bir neçelerinin de yenilerinin saçlarının çıkmasından bize öz videolarını gönderirler. Bizim için tabii ki çok sevindiricidir. Ve bugün nəinki Azerbaycan'da birçok ülkelerde de bizim bu balzamlardan geniş istifadə olunur. Ve saç dökülməsinin esas sebeplerini vurgulamak istərdim. Saç dökülməsi özü de global bir xəstəlikdir. Yani evveler bunu tirxoqrafiya çok inkişaf eləməmişdi. Ve insanlar kür təbii olarak bu vasitelerden istifadə edirlər. Bilirik ki, çok qədim zamanlardan alopeçiyalı xəstələr sarımsaqdan istifadə edib. Müəyyən bitki vasitelerinden, qıcıtkandan çok istifadə ediblər. Bu bitkiler de effekt verib ve müəyyən yeterli olmadığı için bugün mən daha çok araştırma yapardım ki, daha geniş miqyaslı bizim müalicələr tətbiq olunsun. Ve saç köklərində olan qaşınma, qızartı, yağlılıq, kəpək bu kimi amillər biz bilirik ki, uzun müddətli və davamlı olur. Bu təbii ki, sebariyadan xəbər verir ki, bu da saça zərər verən bir amillərdir və deyərdim ki, bir xəstəlikdir. Sebariya özü ayrılıqda duru sebariya, quru sebariya, yağlı sebariya bunlar özü növləri uzun var. Müddətli müalicəyə tabi olmayan xəstəliklərdir ki, bu da illərlə danışılıb və bu dəri xəstəliklərində də geniş mesela müalicələr onun için tətbiq olunur. Bizim müalicələrdə ilk önce onu demək istəyirəm ki, tam təbii olduğu için daha effektiv olur. Ve bunlar hansı səbəbdən bu effektliyi, aktuallığı biz saxlayırıq. Saçın əgər birinci növbədə xəstə şikayetlə gəlirsə, hansı şikayetlerin olduğu ilk önce bizim için önemlidir. Çünkü androgen tipli tökülmə var, dediğimiz kimi alopeçiya var, dediğimiz kimi sebariya var. Ümumi hormonal problemlerden tökülən saçlar var ve bunlar farklı olduğu için de farklı yanaşmalar olmalıdır. Yani bazı hastalar kör təbii bir çox şeylerden istifadə edirlər ve netice almadıkta ruhdan düşürler ve müəyyən vasitelerden uzun müddət istifadə edirlər ve onun effekti olmadığını gördükdə daha da stresli olurlar. Belə xəstələr çox özünə qapanıqlı olur. Bəzən həddindən artıq emosional olur, əsəbi olur, gərgin olur. Və bunlar uzun müddət müalicə nəticə almadıqları üçün daha da ümiddən düşürlər. Çünki belə xəstələrimiz çox gəlir və mən onların həyat tərzinə, onların məsələn qida rejiminə, onların aldığı müalicələr və onun orqanizmdə olan çatışmamazlıqlar bunlar hamısı üst-üstə baxılmalı və önəmlidir. Çünki biz bilirik ki, insanların həyat tərzi var, hər hansı öz yaşam tərzi var. Və bir ailədə, əgər hər hansı bir uşaqda keçəllik olursa, bu xəstə, məsələn, bir müddət sonra o biri uşaqda da ola bilir. Biz deyirik, alopeçiya keçici deyil. Baxın, alopeçiya tam fərqli bir mövzudur və bu xəstəliyin altında, adı altında çox şeylər var. Bunu ayrı keçəllik kimi görə bilərsiniz. Amma əgər bir evdə iki uşaqda, üç uşaqda ya iki nəfərdə bu xəstəlik yaranmağa başlayırsa, ocaqlı tökülmə yaranırsa, burada uca yanaşma fərqli olmalıdır. Biz bilirik ki, bütün dünya deyir ki, alopeçiya müalicə olunmur, alopeçiya oldu, bitdi. Amma araşdıran zaman bir evdə, ailədə iki nəfərdə olursa, burada Qırxan Dəmirovdan da söhbət gedə bilər, keçəllik olan insanlar. Əksəriyyətində göbələk də ola bilər. Ən çox da az yaşlı, kiçik yaşlı uşaqlarda. Yəni bu araşdırmaları ki... Yəni bu təsadüf deyil, evdə bir neçə nəfərdə varsa, deməli yoluxucu bir proses var. Bəli, onu bəzən valideynlər o qədər önəmsəmir. Baxmır, hansı keçəldirsə, məsələn tam tökülübsə, ona daha çox qayğı göstərlər. Amma o birisində də tökülmə başlayıbsa, həmin anda onu qorumaq lazımdır ki, o da o vəziyyətə gəlib çıxmasın. Çünki biz bunları görürük və mən praktik olaraq danışmağa çalışıram ki, valideynlər belə bir hal gördükdə mütləq həkimə müraciət etməlidir. Və ya atada, ya qardaşda, kimdəsə saqqalda tökülmə, dəridə tökülmə, üz nahiyəsində, sinə nahiyədə, tüklü nahiyələrin
tökülməsi müşahidə olunursa hemen müalicə aparılmalıdır ki, stres faktorudur, mədə bağırsaqdır, qurd xəstəlikləridir, ya dərinin parazitar xəstəlikləridir. Bu dəqiq araşdırılmalı və düzgün müalicə aparılmalıdır. O zaman belə xəstələr şəfa tapa bilir, düzgün müalicə aparılarsa. Biz onu da qeyd etmək istəyirik ki, əgər bir xəstə şikayətlə gəlirsə ki, mənim qurdum var, mənim vitamin çatışmamazlığım var, məndə saç dökülməsi var, məndə güclü stres var. Baxın, bunlar hamısı bir-biri ilə nə qədər sıx əlaqəlidir. Paraziti olan xəstənin sinir sistemində gərginlik ola bilər. Paraziti olan uşağın saçı tökülə bilər. Paraziti olan uşaqda vitamin balansı pozulursa, bilirik ki, vitaminlər bağırsaq vasitəsilə pozulur. Əgər parazit varsa, bağırsaqlardan sorulma qabiliyyəti itirsə, lazım olan vitaminlər orqanizmə çatmırsa, təbii ki, burada saç töküləcək. Yəni, biz bunları sistematik, düzgün olaraq müalicəni tətbiq edirik və tam təbii tətbiq edirik. Biz çalışırıq ki, uşaqlar arasında, istər yaşlı nəsil arasında tökülmə olduqda dəqiq diagnoz olmalıdır. Bəzən valideynlər analizlərdən yayınır, müayinələrdən yayınmağa çalışırlar. Deyir, bir şey yaz gedim. Bu söz çox dəbdədir. Bu saat indi mən başa düşürəm, imkanımızı da nəzərə alırıq hər şeydə. Amma düzgün olmayan diagnoz, düzgün olmayan, aparılmayan araşdırma təbii ki, xəstədə istənilən effekti verməyəcək. Baxın, xəstələr gəlir, deyir ki, məsələn, uzun müddət saçım müalicə eləmişəm, məndə allergik həssaslıq olub, qanımı yudurtmuşam, plazmafarez elədim, bu prosedurları elədim, amma nəticə almadım. Baxın, proseduru alan zaman çox diqqətli və önəmli bir məqama toxunmaq istəyirəm. Biz düzdür, mövzumuz saçdır, amma bunlarla rastlaşdığım üçün insanlara bir marifləndirici mesaj vermək istəyirəm ki, əgər sizdə qanın yuğulma göstərişi varsa, nə səbəbdən olduğunu bilmədən o allergik həssaslıqda da yuğular, dəri problemində də ya hər hansı bir uzun müddət dərman preparatı içirsə, bunlar yuğulmalıdır, olmalıdır. Mən bunları inkar eləmirəm. Amma bir insanın paraziti qurdu varsa, həmin toksiki maddələr qana sorulur və qan vasitəsilə orqanizmə ötürülür. Yox, bütün təhlillər, bütün müayinələr, bütün müalicələr, hər bir şey qanla başlayır. Bəli. Yox. Bəli. Əgər qanda toksik miqdar artırsa, o qanı yuyandan sonra yenə də təkrar həmin qurd qalırsa, o toksik maddə təkrar qana sorulur və xəstə yenə həmin allergik həssaslığı olur, dəridə qaşınma olur, səpkiləri olur və başqa fəsadlarla üzləşə bilir. Ona görə bu yuğulmadan qabaq mütləq daxili orqanlarda olan o hansı ki qıcıq verir, o aradan qaldırılmalı və sonradan o həssaslıq azalmalıdır. Çünki çox insanlar bizə rast gəlirik, deyirlər ki, məsələn, saçıma kraska qoydum, hər hansı keçən verilişimizdə də bu haqda bizə bir zəng olmuşdu. Və boyadan sonra məndə allergik həssaslıq artdı. Allergik həssaslığın artması ən çox da parazitar xəstəliklər zamanı ola bilir. Ona görə də biz bu müalicələri aparan zaman ilk öncə diqqətli olmalıyıq, bizə zərər verən orqanizmamızdakı həmin patologiyanı aradan qaldırmalıyıq. Bundan başqa, öd kisəsinin funksiyası pozulub, lambilioz var, qatlaşma var, çöküntü var, gecə tutma şəkilli xəstənin qaşınması var. Ən çox da saç diblərində yaşlı nəsil gəlir ki, saçımın dibində qaşınma var, mən nə mask çəkirəm, nə istifadə edirəm, heç nə mənə kömək eləmir. Niyə görə saçın dərisindən danışıram? Belə insanlar fikirləşir ki, bu bunun saçının dərisinin problemidir. Saçında qızartı olur, qaşınma olur, səpki olur. Bəzən bu uzun müddət qaşınmalar sonradan başqa fəsadlara gətirib çıxarır ki, dırnaq sıyrıntısı ilə göbələk də yarana bilir, eqzemalar yaranır, dəri problemləri yarar. Amma öd kisəsinin funksiyası tamam kənarda qalır. Öddə olan qatlaşmış çöküntülü öd mütləq qanda özünü biruzə verir. Bəzən bilirubinin miqdarı arta bilir, bəzən o toksikli zəhərli maddələr qanda artdığı üçün həmin allergik həssaslıq arta bilir. Burada da qanın yuğulma proseduru, plazmafarez, yetərli deyil.
Çünkü öd kisəsi tam təmizlənməsə, öd yolları, öd axar normal fəaliyyəti olmasa, bağırsaqlarda sorulma prosesi normal olmadıqda həmin qaşınmalar baş verəcək. Çünkü mən bu son günlərdə çox yaşlı xanımlar mənə müraciət edir ki, başımda dərisində çox qaşınma var, saçımda narahatçılıq var, şəkərdən də ola bilər, dərinin öz problemi də ola bilər, öd kisəsinin funksiyası pozulduqda da ola bilər, parazitlərdən də ola bilər. Yəni, bunları mən niyə vurğuluyuram? İnsanlar yanlış müalicələr öz başına ev şəraitində, hansısa sosial şəbəkədən götürdüyü hansısa bir müayinə, müalicədən istifadə etməməlidir. Həkim məsləhətindən dermatoloqlarımız var, trixoloqlarımız var və ya allergoloqlarımız var. Bunlarla məsləhətləşmədən apardıqları, həmin o istifadə etdikləri mazlar daha da kəskinləşmə gətirib çıxara bilir. Uzun müddət bu müalicələri biz görürük. Bəli. Və bunları müşahidə etdikdə, yəni xəstənin əsas diaqnozu, səbəbi araşdırılmadan olunan müalicələr nəticə vermir. Xəstələr bəzən bu həkimdən çıxır, ora gedir, o həkimdən çıxır, bura gedir və bütün günü gəzirlər. Sonunda yenə Nərgiz klinikasına gəlirlər. Ona görə Nərgiz klinikasına gəlirlər. Niyə görə deyirəm? Çünki mən gündəlik bu xəstələri görürəm. Və bunların müalicəsində dəqiqlik olmadıqda istənilən nəticə almaq mümkün olmur. Amma bəzən xəstələr uzun müddət bir xəstəlikdən əziyyət çəkir. İstər dermatoloji dərinin problemindən. Elə xəstələr var ki, deyir ki, saçım, dərim 10 ildir belədir. 8 ildir belədir, 5 ildir belədir. Bunlar o zaman ayılırlar ki, tamam kəskinləşmə gedir. Dəri xəstəliyində dəmirovların, tək elə psoriazın 180-da yaxın növü var. Hər şeyə psoriaz deyərək keçmək olmaz. Dəridə olan problemlər bir çox, məsələn, xəstəliklərlə kəskinləşə bilir. İstənilən bir xəstə fikirləşir ki, bir dəfə müalicə aldım, bundan hər şey bitdi. Biz canlı insanıq. Heç bir xəstəlik bir dəfə ilə müalicə olunmur. Ona görə ki, hər orqanizmin öz reaksiyası var. O həkim sizə müalicəni yazıb, bəlkə də nə qədər sizin xəstəliyin qarşısını alıb. Hərdən mən deyirəm ki, məsələn, deyir, bu qədər dərman içdim, bu qədər müalicə aldım. Deyirəm, hələ eləyib ki, belə qalmışsa, eləməsə daha bərbad ola bilərdi, daha ağırlaşma ola bilərdi. Məsələn, dəridə olan problem 3 ay, 5 ay. Məsələn, illərlə elə gəzən bir xəstə deyir ki, mənim 3 aya, 5 aya mənim müalicəm olunsun dəri tam. Burada dəri tamlığı pozulur. Bəli. Dəri bərpa olana qədər, dəri o bakteriya, mikrob təmizlənənə qədər buna tam dərinin normal olması üçün zaman lazımdır. Yəni, həkimlər müalicəni verdiyi zaman bir həkimin müalicəsini sona qədər almağa çalışır. Bəli, müalicəni sona çatdırır. Bəli, bəzən xəstələr onu düşünmədən deyir, burada xeyri olmadı. Elə olur 10 gün, 5 gün müalicə alıb gəlir. Mən o həkimin müalicəsini aldım, mənə xeyri olmadı. Axı sən illərlə belə gəzmirsən. 8 ildir, 10 ildir bu cür gəzmirsənsə, 14 il bu cür gəzmirsənsə, necə tez bir zamanda nəticə alacaqsan? Sən 3 aya, 5 aya müalicə oluna bilməzsən. Bəli. Bu mümkün olmayan bir şeylərdir. Bu yüzdən də xəstələr ilk öncə dəqiq diaqnozlarını bilməlidir və ondan sonra apardığı müalicələri həkimlər tərəfindən verilən müalicəni düzgün və dəqiq aparmalıdır. Saç kökünün bərkidilməsi, saçın müalicəsi, androgen tipli tökülmə alopeciyadan da çətindir. Alopeciya xəstələri tam keçəldi və bunların müalicəsi effektiv aparılır. Bugün Türkiyədən gələn xəstəmiz deyir ki, mən gedirəm, mənə hansısa ilaçdır, onu sürtürlər. Alopeciya xəstəsidir, bir il qabaq mən onu Türkiyədə görmüşdüm. Aha. O indi bugün gəlib. O xəstə deyir ki, mən gedirəm oraya, onu tökürəm. Amma dayandıran kimi mənim saçlarım, saqqalım hamısı tökülür. Ona görə ki, orada heç bir daxili müalicə, xəstənin heç bir daxili problemi araşdırılmayıb. Bugün saç ilaçları çoxdur, Bəli. Saç dərmanları çoxdur. Bəli. Və hamı deyir, bu serumdur, o serumdur, budur, odur, çoxdur. Bu hər bir biznesdir, hər kəs bundan məşğul ola bilər. Mən bugün onu demək istəyirəm ki, insanlar müalicə aldığı zaman daha dəqiq olmalıdır və düzgün aparılan müalicə effekt verir. Bəli. İstənilən olub xəstəmiz, bax, keçən verilişdə də demişdim, 20 il, 15 il, 8 il, məsələn 20 il olmayan xəstələr, saçı olmayan xəstələr olub ki, bugün onları biz sevə-sevə
deyə bilirik ki, biz onların müalicələrini elədik və nəticəni aldıq. Deyirlər, tük tibi bağlanıb, tük tibində folikul yoxdur, daha səndə saç çıxmayacaq. Bir, hər kəs bunu eşitsin və duysun ki, tip aləmində elə bir şey yoxdur ki, folikul öldü, ay saç toxması getdi, saç olmayacaq. Çapıqlaşmış alopeçiyalarda belə nəticə almışıq. Hı hı. Uzun müddətli ola bilir, xəstə üçün yorucu ola bilir. Onu da qeyd edim ki, xəstə üçün yorucu olmamalıdır. Elə xəstəliklər var ki, bir ömür boyu bu dərmanı içməlisən, bir ömür boyu bu müalicəni aparmışsan, ən azından öt kisəsinin funksiyası pozulan zaman xəstə gedir bir dəfə müalicə alır. Bəli. Bir dəfə ilə onu bitirə bilir, bitirə bilmir. Gələn il biraz soyuq olsa yenə xəstələnəcək. İstər saçda, istər dəridə olan xəstəliklər təkrarlanmaması üçün xəstə onu uzun müddətli və lazımı dərəcədə ildə bir, iki dəfə yoxlanışa getməlidir, onu bərkitməlidir. Sənin orqanizmdə bugün bu xəstəlik yaranıbsa, bu problemlərin varsa, sən bunu bir dəfə ilə müalicə edib həll eləyə bilməzsən. Ona görə davamlı olaraq həkimlərə müraciət edin və düzgün müalicənizi alın. Axıra çatdırın. Bəli, indi doktor... insanlar biz deyirik, bu müalicəni belə aparmalısan və onu ən azından ildə bir ildən, iki ildən sonra xroniki proseslər kontrola getməlidir və həkimə təkrar müraciət etməlidir. Buyurun. Doktor, illər öncə yadımda da bir gənc qız bizə tük dibinin iltihabi xəstəliyi ilə bağlı müraciət etmişdi ki, mənə həkim deyin, nə qədər müalicə almışam, amma nəticə ala bilmirəm. Bütün bədəni az qala bir yara içərisində idi. Fasiləmizdən sonra bunu zəhmət olmasa cavablandırarsınız. Məsələn, belə tük dibinin iltihabını yaşayan bir insan, yəni belə bir dəri problemi nəticədə saç tökülməsində, tük tökülməsinə gətirib çıxara bilərmi? Çünki həqiqətən çox qorxmuşdu, gözəl də saçları var idi xanımın, bilmirəm yəni müalicə aldı. Bu nəticəsi necə oldu? Bizə geri dönməyib həmin xanım. Çox dəhşətli bir vəziyyətdə idi. Yəni, insanın halını təsəvvür belə eləmək olmur. Bəli, qısa bir dibinin iltihabı bəli, var. Bəli, qısa bir fasilə sonrası davam edəcəyik və ən əsası ki, yeni vasitələr zamanı, yəni onlardan nəsə istifadə edəcəksiniz, harasa gedəcəksinizsə, çalışın birincisi özünüzün gigiyenik əşyalarınız olsun, başqa yerlərdə gigiyenik təmizliyə çox diqqət eləyin, necə gigiyenəyə əməl olunur. Çünki həqiqətən belə xəstəliklərə tutulan çox insanları tanıyırıq, dəri çox həssas bir orqandır, bəli, çox da diqqətli olmaq lazımdır. Fasiləmizin zamanıdır. Saç problemlərini keçəlliyi müzakirə edirik. Hətta doktorumuz dəfələrlə bizə deyib ki, insanlar var ki, 15 il, 20 il saçsız gəzirlər. Bəzən biz doktorlarımızla bu mövzunu müzakirə edəndə, keçən efirimizdə doktora bu sualı ünvanlamışdım ki, həkimlər deyir ki, məsələn, 5 ili keçibsə, müəyyən müddəti keçibsə, artıq orada çapıqlaşmış toxuma yaranır, saç çıxması mümkün deyil. Amma doktor deyir ki, mən təcrübəmdə bunu inkar etdim. Ki, əslində mümkündür, 15 ildə olsa, 20 ildə olsa tük folikullarını canlandıraraq saçları gətirmək mümkündür. Və fasilədən öncə doktorumuza belə bir sual vermişdim, tük dibinin iltihabı ilə bağlı. Doktor, belə bir xəstəliyi yaşayan insanın saç tökülmə təhlükəsi varmı? Bəli, təbii ki, əgər bir tükün dibində uzun müddət iltihab yaranırsa, get-gedə o tük folikulunu da zədəliyir və burada tükün tökülməsi qaçılmazdır. Hı -hı. Elə xəstələr çoxdur. Bəzən də tük dəriyə bayra çıxmır və içəri olur, içəri batır və aha, bu zamanda orada o iltihablar əmələ gəlir. Bunun üçün bizim xüsusi lasyonlarımız var. Aha. O lasyonlar vasitəsilə istənilən tük dibinin iltihabı olan xəstənin müalicəsini tam olaraq apara bilirik. Aha. Və heç bir problem olmadan tük dibində olan, məsələn, darcı elə xəstələr olur ki, irin içində olur, boynun arxası ən çox da kişilərdə. Görürsünüz ki, o varatnik dediyimiz sahədə, orada iri, çirkli, irinli yaralar olur və uzun müddət ondan gəzirlər və müalicə almağa da bəzən səbirsizlənirlər. Amma müalicəsini onun düzgün apardıqda tam effektiv sağalır. Uzun müddət çəkə bilər. Baxın, Sebariyanın elmi təbabətdə müalicəsi ən azından 6 aydan 1 ilə qədərdir. Hı -hı. Orada mədə bağırsaq da nəzərə alınır, sinir sistemi də nəzərə alınır, orqanizmin autoimmun xəstəlikləri, immuniteti də nəzərə alınır və Hı -hı. daha effektiv nəticə almaq üçün bunları araşdırıb dəqiqləşdirdikdə o Sebariya xəstələrini sağaltmaq mümkün olur. Sebariya xəstəliyində hətta dünyada belə bir anlam var ki, sağalar və sağalmaz.
sağala da bilər, sağalmaya da bilər. Yəni bu sebariya xəstələridir, alopeça xəstələrində deyilir. Amma şükürlər olsun ki, bugün mən öz patentlərim nəticəsində, öz ixtiralarım, müalicələrim sayəsində mən belə xəstəlikləri tam müalicəsini gördüm. Xəstələr var ki, bir ay, iki ay müalicəni alır, yarımçıq qoyur. Amma gedir, gəzir, yenə də gəlir ki, doktor, o vaxtı biraz yaxşı oldum, gəldim müalicəni aldım, amma getdim, sonra başqa həkimə nəticə olmadı, yenə bura gəldim. Bu xəstələr bizdə çoxdur. Hı-hı. Və bunu niyə görə deyirəm? Getdiyiniz zaman aldığınız müalicələr, baxın ki, bir dəridə, əgər bu problem sebariya varsa, sebariya uzun müddət davam edən xəstəlikdir. Onun o xanımda ki, deyirsiniz ki, tük dibinin məsələn, iltihabıdır. Bu, çox uzun müddət müalicə tələb eləyən xəstəlikdir. Qarmanal dərmanlar tez bir zamanda effekt verir. Bəzən hormonlardan istifadə edərək hər hansı bir tabletkalar var. İndi buradan adlarını çəkmək istəmirəm. O xəstələr onlarla yaşayır, uzun müddət onları qəbul eləyir və bir müddətdən sonra başqa fəsadlarla, başqa xəstəliklərlə üzləşdiyində məlum olur ki, uzun müddət içdiyi saça görə, bu dərmana görə xəstənin problemi başqa problemlər yaradır. Təbii ki, yan təsirlər. Uzun müddət dəri üçün atılan güclü antibiotiklər bir müddət sonra qaraciyərdə, öd kisəsində çöküntülər yaradır və o iltihabı, prosesi artıra bilir. Müvəqqəti sağalma olur tük dibində. İmmun sistem zəiflədiyi üçün həddindən çox antibiotik aldığı zaman o immunitet düşəndən sonra, o müalicə dayanandan sonra xəstədə daha kəskinləşmə gedir. Bunlar, yəni bu tibb biliminin bugün inkar elədiyi antibiotiklərdir və uzun müddət illər boyunca onları antibiotikləri sevə-sevə istifadə etmişik və bugün bütün dünya onu inkar eləyir. Amma elə yerlər var ki, antibiotiksiz keçinmək olmur. Bəli. O da ağır formalarda həkimlər ondan istifadə edə bilər. Saç tökülməsinin əsas problemlərindən biri də elə tük dibində olan iltihab, qaşınma, səpki, həmin o qabıqlar, yaralardır. Bəzən xəstə gəlir, özü dərisini belə dərinliyi ilə görə bilmir və o görmədiyi üçün də bu xüsusi, məsələn, müalicə almır. Müvəqqəti aldığı müalicə ilə kifayətlər. Amma biz mikroskopik müayinə zamanı, saçın uzisi deyək, müayinə zamanı onu aşkarlayırıq və görürük ki, dəridə qızartı, səpki, yaralar. Xəstə özü şok olur ki, bu qədər mənim başımda olub, mən buna önəm verməmişəm. Ümumiyyətlə, biz məsələn, daraqlardan istifadə edirik. Məsələn, belə xəstələr balış yüzü tez-tez dəyişməlidir. Uzun müddət bir daraqdan istifadə etməməlidir, onu dəyişməlidir və onu yumalı spirtləməlidir. Yəni, bu gigiyenik qaydalar önəmlidir. Amma saçın tökülməsində, əgər bugün koronadan sonra çox insanlarda aşırı saç tökülməsi oldu. Bugün xəstə saçlarını darayan zaman 5, 6, 10, 15, 20 tük düşürsə bu tökülmə deyil. Bəli. Bu saçın yenilənməsidir. Bəli, normaldır Amma bu. Amma aşırı çox tökülürsə, saçda seyrəlmə başlayırsa, onda xəstə narahat olmalıdır və vaxtında, anında müalicəsini aparmalıdır. Hormonal problemlərlə yanaşı, məsələn, kişilərdə kişi hormonu, testosteronun artması və azalması da bunu gətirib çıxara bilir. Bəli. Qadınlarda da bu testosteron hormonudur, prolaktinin yüksək olmasıdır, TSH-dır, məsələn, T3, T4-dür. Bu, məsələn, bu göstəricilərdə yüksəlmə varsa, ya bu hər hansı bir zob xəstəliyinə xəstə əziyyət çəkirsə, tökülə bilər. Elə adam var, zobu var, amma saçı tökülmür. Çünki immun sistemi möhkəmdir. Xəstələrdə belə bir şey olur. Deyir ki, mənim qorşumun da zobu var, amma o saçı tökülmür. Hər orqanizm fərqlidir. Məsələn, bir evdə 5 evlad ola bilər. Bəli. Hamının orqanizmi fərqli ola bilər. Yəni. Hamı bir xəstəliyi eyni keçirə bilməz. Yəni. Bunlar hamısı fərqli ola bilər. Amma saç kökündə olan, saçla bağlı müalicələrdə çox diqqətli olmaq lazımdır və ona bugün insanlar saça, dəriyə daha çox önəm verir. Bəli. Təbii ki, insanın görünüşü, onun saçı, onun xarici görünüşü çox önəmlidir. Bəli. Və insanlar cəmiyyət içində sıxılır, çəkinir, dəri səpkili olur, yağlı olur, qızartılı olur. Sebariya xəstələri bəzən üzdə olan səpkini düşünür, onun saçında olduğunu o qədər önəmsəmir və fikir vermir ki, bunlar paralel ola bilir.
Məsələn, sebariyası olan xəstələr çox vaxt gəlir üz nahiyəsindən müraciət edir. Üzündə olan problem, dərisində olan sebariyanı görür. Ona görə bunu fikirləşir ki, üzündə adi səpqilərdir. Bu səpqi bəzən sinə nahiyəsində olur. Kişilərdə ən çox sinənin tüklü nahiyəsində, kürəkdə, qollarda olur. Və bu, bunu dərinin problemi kimi bilir. Amma baxdıqda, həmişə bizə gələn xəstələrə biz baxırıq ki, burada paraleldir. Çünki saçı dibində sebariya varsa, yağlılıq varsa, kəpək varsa, saç dibi zərərli, təhdindən artıq yağlılığı varsa, dəridə də bu var. Onlar paralel müalicə olunmadıqda, nəticə istənilən kimi olmur. Hətta doktor, üz nahiyəsində belə səpqiləri ayırt edən bir xəritə də var ki, məsələn, üzün hansı nahiyəsində bəli, səpqilər daha çox dursa, bəli, deməli, o müəyyən daxili orqanın xəstəliyinə dəlalət edir. Bu hissədə olan aşırı səpqilər buxaq hissəsində, çənə nahiyəsində olarsa, ən çox ginekoloji, qarmanal problemlərdə, məsələn, kişilərdə də gəlirlər, məsələn, oğlan uşaqlarında da bığ nahiyəsindən belə gəlir. İrinli, səpqili, daimi də qızartılı olur. Bunlar bunu üzü müalicə edirlər çox vaxt. Mən deyirəm, bəs saç dibinizdə? Deyir, hə, saçımda da var. Amma o məni narahat eləmir. Bir müddət sonra eləyəcək. Çünki üzünü görür, üzündəki o səpqini, o qızartını gördüyü üçün ondan narahat olur. Və bununla yanaşı, mədə bağırsaq xəstəlikləri, müddət dəri xəstəliklərində önəmlidir. Əgər bir adamda öd qaraciyər problemi varsa, mədə bağırsaq problemi varsa, qəbizliyə meyillidirsə, o dərinin sağalmağı çox çətindir. Və onun üçün də mütləq bunlar aradan qalxmalıdır. Və bəzən xəstələr bir yönlü kosmetoloji müalicələrə üstünlük verirlər, kosmetik müalicələrdən geniş istifadə edirlər. Üz nahiyəsində olan səpqiləri müəyyən vasitələrdən, losyonlardan, kremlərdən, hər hansı bir prosedurdan istifadə edərək sağaltmağa çalışır. Amma o xəstənin paraziti varsa, mədə bağırsaq problemi varsa, saç dibində dediyimiz kimi sebariya ilə əlaqəlidirsə, orada sağalma mümkün deyil. Müvəqqəti olur və qayıdır bir də. Uzun müddətdə olar antibiyotiklər içir və dərini qurutmağa çalışırlar. Əgər tük dibinin yağlılığı varsa, saçın diblərində olan yağlılıq, səpki, qızartı, o müddət üzdə görünəcək. Saçla paralel o müalicə olunmadıqda effekt almaq mümkün deyil. Doktor, keçən efirimizdə hətta o toxunduğunuz mövzuya bir daha mən istəyirəm gələk. Saç əkdirmək istəyən insanlar, dərisi sağlam deyilsə saç əkdirməsin. Bəli, o təbii ki, bunun sebariyası varsa, saç dibində folikuliti, məsələn, boyun arxasında səpqiləri varsa, o xəstə saçlar götürüb əkirsə, dəri də problemlidirsə, təbii ki, oradakı saçlar qalıcı olmayacaq. Yəni, ona görə mütləq belə xəstələr tük əkdirməyə gedən hər bir xəstə ilk öncə dərisinin sağlamlığını yoxlamalıdır. Çünki belə xəstələr bizə çox müraciət edir və o iltihablaşmış o saçlar da qalıcı olmur və bir müddət sonra o əkilən saçlar tökülməyə başlayır. Çünki o dəri sağlam olmadığı üçün bu da həmin eyni orqanizmdən götürülüb əkildiyi üçün yenə təkrar o tökülmələr baş verə bilir. Bu zaman sizə bir şey də deyim ki, bugün xəstələrin bəziləri bu süni saçlardan çox istifadə edirlər. Bu süni saçlar özü də sağlam saçlara zərər verir. Və istər oğlanlarda bugün çox dəbdədir o süni saçlardan istifadə etmək, istər qadınlarda da. Biz qadınlar əvvəl görürdük bunu çox istifadə edir. Çünki bir çox sosial şəbəkələrdə bu cür protezlər deyək də, bu cür protezlər o süni saçları satırlar ki, parik kimi daha çox insanlar bunu tanıyır. O süni saçı yapışdırırlar saça və o sağlam saçları da zərər verirlər. Ən azından qabaq nahiyədə tökülən insanlara mən çox vaxt deyirəm, ən azından olan saçlarını saxla. Profilaktik müalicələrə üstünlük verin. İnsanlar gözləyir ki, xəstələnsin, ya hər hansı bir ağırlaşma olsun, onda biz saçımıza, dərimizə, ya mədə bağırsağımıza onun üçün həkimə gedib baxarıq. Ağırlaşmadan bəzən insanlar getmir. Bu da nəyi göstərir? Profilaktikanın zəif olması. Profilaktik müalicələr o deməkdir ki, bugün mənim saçlarım yaxşıdır, normaldır, sağlamdırsa, mən bunu qorumalıyam. Bunu qorumaq üçün mən ən azından
vitamin balansımı yoxlamalıyam, saç dibimi yoxlamalıyam, yağlılıq başlayırsa saçda hormonları yoxlamalıyıq ki, bu problemleri vaxtında, anında karşısını almaq ve sağlam olan saçımızda olan saçlarımızı koruya bilək. Bəli. O yüzden de saçların korunması için sağlam olduğu zaman daha çok korumak lazımdır. Xəstə saçlar xəstələndikdə təbii ki, hamı ki, həkimə gedəcək. Bu getmək məcburiyyətində qalıb gedirlər. Amma lazımı anında, məsələn, şampullar müalicəvi vasitə deyil. Şampullar yuyucu vasitədir. Şampullardan istifadə edən zamanda onların tərkibinə baxmaq normal olardı ki, onların tərkiblərinə baxsınlar. Çox kimyasal, həddindən artıq kimyavi tərkibli saç yox, bitki tərkibli saç yuyucularından istifadə, şampullardan istifadə edə bilərlər. Amma insanlar, ben özüm də xarici ölkələrə gedəndə ən yaxşısını çalışmışam alım. Amma bəzən görmüşəm ki, o yuyucu vasitə mənim üçün zərərlidir. Məsələn, onu yuduqdan sonra saç tökülə bilər, saça zərər verə bilər. Tərkibində kimyasal çox olan şampunlardır, yuyucu vasitələrdir, istər boyalardır, həddindən çox artıq istifadə olunan fenlərdir. Bunlar saça zərər verə bilir. O yüzden de düzgün seçim için daha normal, doğal, təbii qidalanmaya üstünlük vermek lazım. İstər saçda, istər bütün xəstəliklərdə, istər mədə bağırsaq sistemi xəstəliklərində, hamısında yeterince bol, düzgün qidalanma önemlidir. Bugün arıqlama prosedurunu edən insanlar, həddindən artıq ac qalan insanlar, fəhrizlər, bəli, açlıq fəhrizləri, düzgün qidalanması olmayan insanlar, təbii ki, arıqladıqda saçlarında problemler yarana bilir. Ona görə natural qidalardan və o süni qidaları nəyləcə təbii vasitələrlə əvəz etməyə çalışmaq lazımdır və düzgün qidalanan sağlam orqanizmi, sağlam saçı da olacaq. Ruhu da cavan olacaq, dərisi də gözəl olacaq. Təbii ki və ən əsası da hərəkət. Yəni hərəkətsiz sağlamlıq bugün mümkün deyil. Yəni bu artıq bizim rutinimiz və əzbərimiz olmalıdır. Zamanənin bəlasıdır. Bəli, hərəkətsizlik. Doktor, bir oturuq həyat tərzi. Yəni doktor, bir də baxırıq ki, məsələn, gənc xanımlarda, bu daha çox xanımlarda özünü göstərir. Şikayətləri nədir ki, saçlar var, amma uzanmır, cansızdır. Rəngi işıqlı deyil, yəni xanımların daha çox yəni saçlarından narazılığı adətən bu olur. Bir saçın yaxşı uzanması üçün, canlı görünməsi üçün, bəzən görürsünüz o dənələri də belə baxırsınız, çox ölü, çox nazik olur, zəif olur. Bəli. Məsələn, belə saça qulluq, yenə də burada daxili orqanlar, yenə qidalanma və belə deyək, qulluqdur mu saça olan, yoxsa burada başqa faktorlar var? Baxın. Burada çok güzel bir məqamdır, hamı için bu maraqlıdır. Baxın, biz deyirik ki, saçlarımız bugün zayıflədi. Gür saçı olan, güzel saçı olan bir xanımın bir müddət sonra saçları zayıflayır və nazilir, qırılmağa başlayır. Demek burada her hansı bir orqanizmdə patologiya gedir. Hormonlardan da ola bilər, qeyd etdiyimiz kimi zob deyirik, zobdan da ola bilər. Mədə bağırsaq xəstəliklərindən ola bilər, hər hansı bir parazitar xəstəlikdən ola bilər və orqanizmdə yaranan immun sistemin zəifləməsi və vitamin balansının azalması. Bunların hər birinin rolu ola bilər. Və bu xanım, hər kəs olur olsun, birinci dəqiq onu araşdırmaq lazımdır. Bax, kiçik yaşlı uşaqlar gətirirlər, deyirlər ki, bunlar anadan gəlmə, saçları belə zəif olub, anadan gəlmə bu uşağın saçı uzanmır, kısa, qonur, qırılmış, qıvrılmış xırda saçlar. Belə xəstələrimiz hal-hazırda çoxdur. Onların, deyərdim ki, bu saat bir 40% çox gözəl inkişafa başlayıb və müalicə alıb gedənlərimiz də var. Elə qıvrım saçdır, uzanmayan saçlar bizdə gələn xəstələrimiz var. Biz onları araşdırdıqda, anadan gəlmə dedikdə bu nədir? Bu uşağın bugün inkişaf vaxtıdır. Bu orqanizmin inkişaf vaxtıdır. Bugün siz onun orqanizmində həmin balansı tənzimlədikdə və düzgün hormonlarında, əgər problem varsa onu bərpa etdikdə, sinir sistemini bərpa etdikdə çox gözəl nəticələr almışıq. Çox effektiv də nəticələri var bu xəstələrimizin. Həmin xəstələrdə də sağlam saçı olan insan
bugün saçında o zayıflamanı hiss edirsə, bugün insanlar, kanımlarımız gənc yaşlarından, boyalardan çox istifadə edirlər. Həddindən artıq saç açıcı boyalardan çox istifadə olunur. Fenlərdən çox istifadə olunur. Bu saça süni saçlar yapışdırmaq, məsələn, süni saçlardan istifadə etmək. Baxırsan, normal saçı var. Amma yenə də belə saçlara əl atır. Bu şeylərdən istifadə edir və get-gedə öz sağlam saçlarına zərər verir. Bəli. Və bu saç boyaları, bunları gənc yaşlarından, necə ki saçınızda normal sağlam saçlar var, istifadə etməsin gənclərimiz. Yəni? Nə qədər, mən, məsələn... Öz sağlam saçlarınızın qədrini bilin. Bəli. Necə dişlərimiz özümüzün olmayanda nə qədər əziyyət çəkirik, saçımız özümüzün olmayanda, bu da bizim Allahın verdiyi bu gözəl saç boyalarını, öz rəng boyalarını cavanlıqdan itirməyin. Doktor, çox sağ olun, təşəkkür edirik sizə. Biz ayrılan sizinlə müzakirə zamanımız yekunlaşır, başqa mövzuyla davam edəcək. Və hazırda bir sujetimiz də olacaq, onu izləyib ardından Yaşama Gözəldirin efiri davam edəcək.